var insanın bədəni xəstələnir, var insanın qəlbi xəstələnir. Vallahi bədən xəstəliyinin müalicəsi asan olur. Yəni insanın bədəni xəstələnəndə rahat həkimə müraciət edir və həkim xəstəliyinin dərdini tapır və dərmanla müalicə edir. Lakin insanın qəlbi xəstələnəndə qəlbi müalicə etmək çox çətindir. Və bədən üzvlərinin xəstəlikləri müxtəlif olduğu kimi, yəni bədən orqanın xəstəlikləri müxtəlifdir. Yəni insanın bədəni müxtəlif cür xəstəliklərlə xəstələnir. Bədəndə belə olduğu kimi qəlb xəstəlikləri də müxtəlifdir. İnsanın qəlbi müxtəlif tərəfdən xəstələnə bilər. Kimisi qəlbində həsəd var və həsəd xəstəliyinə yoluxub. Kimisi ucub, yəni ucub xəstəliyinə yoluxub. Kimisində kibir var, təkəbbürlü və s. Kimisi eşq xəstəliyinə yoluxub. Bunlar müxtəlif olur və qəlb xəstəliklərinin müalicəsi də müxtəlifdir. Elə olur ki, elə qəlb xəstəsidir ki, yəni elə qəlb xəstəliyinə yoluxub ki, onun müalicəsi ağırdır. Onun müalicəsi çətindir. Və çox təəccüblü burasındadır ki, qəribə burasındadır ki, insanın bədəni xəstələnəndə dərhal həkimə müraciət edir. Xəstə-xəstə fırlana bilmir. Xəstə-xəstə fırlanmaq istəmir. Dərhal həkimə və özü də ən yaxşı həkimə müraciət edir və ən bahalı dərmanlardan istifadə edir ki, bədəni sağlam olsun. Lakin qəlbin xəstəliyi, vallahi qəlbin xəstəliyi bədən xəstəliyindən daha şiddətlidir, aqibəti. Daha qorxuludur. Qəlb xəstəliyi bədən xəstəliyindən daha qorxuludur. Ona görə İmam Qəzəli Rahimullah buyurur ki, Adəm övladına təəccüb edirəm. Adəm övladı necə də qəribə bir insandır. İnsanların baxdığı yeri düzəldir, insanların baxdığı yerə nəzər salır, lakin Allahın baxdığı yerə nəzər salmır. Allahın nəzər saldığı yeri düzəltmir. O qəlb evidir, qəlb evini düzəltmir. Qəlbini müalicə etmir, halbuki o qəlbə Allah baxır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İnna Allaha la yanzuru ila suvarikum ve la ila ajsadikum." Allah sizin surətinizə, cəsədinizə baxmır. "Velakin yanzuru ma fi qulubikum." Lakin sizin qəlbinizə baxır. Ona görə İmam Qəzəli rahimehullah buyurur ki, Adəm övladı çox qəribədir. İnsanların baxdığı yeri. İnsanlar sənin zahirini görür. Sənin üzündən, zahirindən başqa heç yerini görə bilmirlər. Evdən çıxanda insan ən yaxşı formada çıxır ki, ən yaxşı görkəmdə çıxır ki, qırağdan baxıb pis görsənməsin. Qırağdan görsənəndə pis halda görsənməsin. Daranır, geyinir, keçinir və ən yaxşı formada ətirlənir və ən yaxşı halda çıxır. Çünki insanlar baxırlar buna. Lakin Allahın baxdığı yer, qəlb, insan qəlbini düzəltmir. Həqiqətən də insan təəccüblüdür. Yəni, insan vallahi öz qəlbinlə daim məşğul olmalıdır. Öz qəlbindəki xəstəliyi üzə çıxarıb müalicə etməlidir. Ona görə İbn Qeyyim Rahimehullah buyurur ki, qəlbdə elə xəstəlik var ki, həkimlər onu müalicə edə bilmir. Həkimlər üçün o xəstəliyi müalicə etmək çətin olur. Yəni, insan qəlbinin müalicəsindən daha çox maraqlanmalıdır. Ona görə İbn Qeyyim buyurur ki, Rahimullah, qəlb əməllərinlə maraqlanmaq daha fərzdir. Nəinki, bədən üzvlərinin əməllərinlə maraqlanmaqdan. Yəni, insanı münafiq edən qəlb əməlidir. Ola bilsin, insan zahirdə müsəlmandır, ibadət edir, abiddir və s. Lakin, meyyar fərqləndirən sənin qəlb əməlindir. Ona görə qəlb əməlləri üstündür zahir əməllərdən. İnsan qəlbini düzəltməlidir. İnsan qəlbində olan xəstəliyi müalicə eləməlidir. Baxmalıdır, onda nə xəstəliyi var. Və müalicəsi Qurandır, Allahın kitabıdır. Allahın kitabı şəfadır, həm qəlb xəstəliklərinə, həm də bədən xəstəliklərinə. Ona görə nəsihət odur ki, əziz müsəlmanlar, hamı öz qəlbində olan xəstəliyi izhar etdirsin, bilsin. Bilsin ki, nə xəstəliyi var onun qəlbində və onun müalicəsini etsin. Və onun müalicəsi yalnız Allahın dinini öyrənmək, Allahı tanımaq
və şəri elm və Allahın kitabını oxumaqla hasil olurum. Allah təbarək və təala istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.